Salam, mən Şəmsə Əliyeva. Keçən il Anadolu dərslərində keçirilən sınaq imtahanında maksimal nəticəni əldə etdim və artıq bir ildir ki, burada tam ödənişsiz təhsil alıram. Və təhsilimin nəticəsidir ki, bu yaxınlarda keçirilən İstanbul və Ankara universitetlərinin YÖS imtahanlarında maksimal nəticələri əldə etdim. Nəticələrimin bu qədər yüksək olmasında əməyi olan Anadolu dərslərində kollektivinə öz təşəkkürlərimi bildirirəm. Və əgər siz də uğurlarınızın mənimki kimi bu olmağını istəyirsinizsə, Anadolu dərslərində sizin üçün də uğur seçim olacaqdır.